son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Müzəffər Azərbaycan ordusu Cəbrayıl rayonunun Xudavərdili, Qurbantəpə, Şahbələdli, Xubayarlı, Zəngilan rayonunun Ailəddin, Vecnəli, Qubadlı rayonunun Kavadlı, Mərmər, Mollalı kəndlərini işğaldan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır. Axaraz xəbər verir ki, bu barədə Prezident İlham Əliyev Twitter-də yazıb. Egey dənizində 6.6 bal gücündə zəlzələ olub. Axaraz xəbər verir ki, bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Məlumata görə, zəlzələ İstanbulun və İzmir şəhərlərində güclü hiss edilib. Türkiyənin İzmir şəhərinin Baykar rayonunda güclü zəlzələ nəticəsində bina çöküb. Təbii fəlakət nəticəsində 4 nəfər ölüb, 120 nəfər isə yaralanıb. Oktyabrın 30-da Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğana telefon zəng edib. Axaraz xəbər verir ki, dövlətimizin başçısı Türkiyənin Egey bölgəsində baş vermiş zəlzələ ilə əlaqədar xalqımızın üzüntülü hissi keçirdiyini vurğulayıb. Bu hadisə ilə bağlı keçmiş olsun deyib. Prezident İlham Əliyev hər zaman olduğu kimi bu gündə xalqımızın dost və qardaş Türkiyənin yanında olduğunu qeyd edərək bildirib ki, Azərbaycan qardaş ölkəyə hər cür yardım göstərməyə hazırdır. Prezident Rəcəb Tayyib Ərdoğan telefon zənginə və göstərilən diqqətə görə dövlətimizin başçısına minnətdarlığını bildirib. Ermənistan silahlı qüvvələri Dərdərin Ələskərli kəndini raket atəşinə tutub. Yeni Sabah xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev Twitter hesabında məlumat verib. Raketin fotosunu yerləşdirən Hikmət Hacıyev qeyd edib. Ermənistan Tərtər rayonunun Ələskərli kəndinə Simers raketi atıb. Raket tezliklə Anama tərəfindən ləğv ediləcək. Raket xoşbəxtlikdən patlamayıb. Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatları zamanı əsir düşmüş erməni silahlılarından biri din xadimi olduğu məlum olub. Axaraz xəbər verir ki, Ermənistanın Gümrü şəhəri Adnis kilsəsindən pastor Hovsep Sakaryan Aratovic din xadimi olması ilə bağlı etirazlarına baxmayaraq, silahlandırılaraq Azərbaycan işğal altındakı ərazilərinə gətirilib. O, Qubadlı rayonunda döyüşlərə cəlb edildiyini bildirir. Hovsep Sakaryan YouTube və digər sosial şəbəkələrdə yayılmış dini mövzular və rəhbərlik etdiyi dini ayələrin bağlı video materiallarla tanınır. Rusiya Prezidenti Vladimir Putin Təhlükəsizlik Şurasının daimi üzvləri ilə iclas keçirib. Axaraz xəbər verir ki, bu məlumatı Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov yayıb. Görüşdə əsas müzakirə mövzusu Qarabağ terrorçularının Avropadakı aksiyaları və s. olub. Tanınmış fitness məşqçisi Kamil Zeynallı hospitalda olan əsgərlərimizi ziyarət edib. Yeni Sabah xəbər verir ki, bu barədə idmançı özü məlumat verib. O görüntüləri sosial şəbəkədə hesabında paylaşaraq Respublika Klinik Xəstəxanasındakı yaralı əsgərlərə baş çəkdiyini, onlarla həm söhbət olduğunu, hal-əhval tutduğunu qeyd edib. Hospitala qazi əsgərlərimizə dəstək üçün hamısının otağına 30 ədəd televizor və yeni qab-qaşıq gətirdik. Həmin televizorda inşallah qələbə xəbərlərini eşidərlər və ağır acıların hamısı keçər. Həkimlərimizə diqqətlərinə görə təşəkkür edirəm. Əsgərlərimizə çox gözəl baxırlar. Əsgərlərimizə də tez sağalmalarını arzu edirəm. Azərbaycan və Ermənistan Xarici İşlər Naziri rəhbərlərinin Cenevrə görüşü başlayıb. Axaraz xəbər verir ki, bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Anna Naqdalyan Facebookda qeyd edib.
Qarabağa Sühməramlıların konflikti hər iki tərəfin razılığı əsasında yeridilə bilər. Ağaraz xəbər verir ki, bunu Rusiya Prezidentinin mətubat katibi Dmitri Peskov deyib. Biz artıq dəfələrlə analoji suala cavab vermişik. İstənilən Sühməramlıları hər iki tərəfin razılığı əsasında konflikt zonaya yeridilir, deyə o bildirib. Qeyd edək ki, Ermənistan Başnaziri Nikol Paşinyan bölgəyə Rusiya Sülhməramlılarının gəlməsi vacibliyi haqda açıqlamalar verməklə məşğuldur. Ermənistan ordusunda baş alıb gedən hərc-mərclik, kütləvi fərarilik habelə hərbi qulluqçular çatışmamazlığı üzündən hökumət son ümidini dustaqlara bağlayaraq həbsxanadan məhbusları cəbhəyə xəttinə göndərir. Ağaraz reportu istinadən xəbər verir ki, Ermənistanın baş prokuroru olğun mətbuat katibi Arvi Kasertyan məsələyə dair bildirib. 28 oktyabr tarixində olan məlumata görə 12 nəfər məhkum barəsində həbs qəti imkanı tədbiri dəyişdirilib, daha 4 nəfər şərti olaraq erkən azadlığa buraxılıb. Hamısı könüllü olaraq cəbhəyə yollanacaq. Vəziyyətin həssas olduğunu nəzərə almaqla hər kəsə fərdi yanaşma göstərilir. Azərbaycan ordusu Dağlıq Qarabağın cənub istiqamətində hərbi ekspertlərdə heyranlıq doğuracaq qədər mühüm irəliləyiş əldə edib. Yeni Sabah xəbər verir ki, bu barədə Ukraynalı hərbi analitik Yuri Padalyoka YouTube kanalında bildirib. Onun sözlərinə görə, hazırda Ermənistan Silahlı Qüvvələrinin müdafiə sistemi tükdən asılıdır. Yaxın günlərdə Ermənistan Silahlı Qüvvələrinin qırmızı bazardan çıxmasını müşahidə etmək mümkün olacaq. Çünki bu istiqamətdə qalmağın artıq bir mənası yoxdur. Qırmızı bazarın ərazisi tamamilə təmizləndikdən sonra Azərbaycan ordusu Şuşa şəhərini azad etmək üçün əməliyyata başlayacaq. Ekspert qeyd edib ki, Azərbaycan ordusunun növbəti irəliləyişi Ermənistan silahlı qüvvələri üçün artıq ölümcül olacaq. Artıq Ermənistan silahlı qüvvələrinin sıralarında ciddi canlı qüvvə çatışmamazlığı müşahidə olunur. Məhz bu səbəbdən onlar Xocavəndidə də nəzarət edə bilməyəcəklər.